Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyri olsun. Universitet televiziyası efirində xəbərləri izləyirsiniz. Naxçıvan Dövlət Universitetində Beynəlxalq Müəllimlər Gününə həsr olunmuş tədbir keçirilib. Ali təhsil ocağında 5 oktyabr Beynəlxalq Müəllimlər Gününə həsr olunan tədbir keçirilib. Tədbirdən öncə Universitetin İncəsənət Fakültəsinin sərgi salonunda dekorativ, rəngkarlıq, grafika, tətbiqi sənət nümunələrinin əks olunduğu sərgiyə baxış olub. Fakültənin akt zalında devam eden görüşdə torpaqlarımızın azadlığı uğrunda canlarından keçen şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Universitetin rektoru Elbrus Seyev çıxış zamanı qeyd edib ki, ümumilli lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi bütün dövrlərdə müəllim əməyini yüksək qiymətləndirib, onlara böyük hörmətlə yanaşıb, təhsil işçilərinin maddi vəziyyətinin rifah halının yaxşılaşdırılmasının qayğısına qalıb. Müəllim əməyini əsl vətənpərvərlik nümunəsi kimi qiymətləndirən rektor vurğulayıb ki, ölkəmizdə təhsilin inkişafının dövlət siyasətinin prioritet istiqamətlərindən birinə çevrilməsinin nəticəsidir ki, son illərdə bu sahədə mühüm dövlət proqramları icra olunur və kompleks tədbirlər həyata keçirilir. Bildirilib ki, ölkəmiz bugün dünyada özünün müasir təhsil infrastrukturu və təhsil ənənələri ilə seçilir. Ali təhsil müəssisəsində kadr hazırlığının həyata keçirilməsində müəllimlərin əvəzsiz rolundan söz açan Elbrus Seyev əlamətdar tarixi gün münasibəti ilə müəllimləri təbrik edib, onlara elmi fəaliyyətlərində uğurlar arzulayıb. Hüquq fənləri kafedrasının müəllimi Əziz Qasımov çıxışında vurğulayıb ki, müxtar respublikamızda müəllimlərin əməyi layiqincə qiymətləndirilir, onların sosial vəziyyətinin yaxşılaşdırılması diqqət mərkəzində saxlanılır. Qeyd edilib ki, təhsil sistemimizin hər tərəfli qayğı ilə əhatə olunması dövlətin öz gələcəyini daha etibarlı və işıqlı görmək əzmindən xəbər verir. Əziz Qasımov müəllim nüfuzunun artırılması, təhsil işçilərinin fəaliyyətinin stimullaşdırılması, sosial müdafiəsinin gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlərin davamlı xarakter aldığını vurğulayıb. Müəllimlik peşəsini ən şərəfli və vacib peşə adlandıran mətbuat tarixi ixtisası üzrə 1-ci kurs magistrant Muxtar Rızazadə müəllim adının bütün zamanlarda uca və müqəddəs sayıldığını bildirib və bu adın şərəfini daima yüksək tutduğunu ölkəmizin inkişafı naminə hazırlıqlı kadrlar yetişdirdiyinə görə bütün müəllimlərə minnətdarlıq edib. Sonda tələbələrin bədii qiraəti, ifa olunan musiqi nömrələri tədbiri daha yadda qalan edib. Xatırladıq ki, 5 oktyabr tarixi 1994-cü ildən UNESCO tərəfindən Ümumdünya Müəllimlər Günü kimi təsis edilib. Məhəmməd Bahar Dünyaməliyev, Akşin Məhərrəmov, Endo Xəbər. Naxçıvan Dövlət Universitetində tibbin aktual problemləri, post-covid sindromunun spleoterapiyası adlı elmi praktik konferans keçirilib. Naxçıvan Dövlət Universitetində tibbin aktual problemləri, post-covid sindromunun spleoterapiyası adlı elmi praktik konferans keçirilib. Konferansı giriş sözü ilə açan universitetin rektoru Elbrus Seyev, Muxtar Respublikada bir neçə dəfə olmuş, tibb təlimlərində iştirak etmiş və ölkə səhiyyə sisteminə tanış alimlərdən Lalə Allahverdiyeva və Təranə Tağzadənin tibbi araşdırmalarını elmə böyük töhfə kimi qiymətləndirdi. Naxçıvan Muxtar Respublikasının Səhiyyə Naziri Niyazi Novruzov bildirdi ki, səhiyyə turizmi dövlət büdcəsinin formalaşmasında böyük rol oynayır və bu sahədə obyektlərdən olan Duzdağ Fizioterapiya Mərkəzi, Dardağ Arsenli Su Malicə və İstirahat Kompleksi və bir sıra malicəvi bulaqlar Muxtar Respublikanın vizit kartı hesab oluna bilər. Duzdağ Fizioterapiya Mərkəzində post-covid sindromunun rehabilitasiya müalicəsi mövzusunda çıxış edən Azərbaycan Tibb Universiteti Allergologiya və İmmunologiya Kafedrasının müdiri, Azərbaycan Respublikasının əməkdar elm xadimi, əməkdar həkim, tibb elmləri doktoru, professor Lalə Allahverdiyeva COVID-19 pandemiyasından sonra xəstələrdə post-covid sindromunun müşahidəsi halları və bu xəstələrin Duzdağ Fizioterapiya Mərkəzində rehabilitasiyanın müsbət nəticələri barədə məlumat verdi. Mərzəçi qeyd etdi ki, müalicə kurslarının sonunda xəstələrin əksəriyyətində əhvalın yaxşılaşması, laborator müayinələri nəticələrində isə psixoemosional vəziyyətdə pozitiv dəyişikliklər müşahidə edilib. Bugünkü konferans çox önəmlidir. Post-COVID sindromlu olan xəstələrin rehabilitasiya müalicəsidir. Siz bilirsiniz ki, post-COVID sindrom 20% xəstələrdə, COVID keçirdən xəstələrdə müşahidə olunur dünyada və bu böyük bir problemdir və əsrin bəlasına çevirən, əsrin xəstəliyi adlanan COVID-19-dan sonra əmələ gəlir və əgər xəstədə 12 həftədən çox davam edirsə və heç bir diaqnozla izah olunmur və simptomlar başlayır, keçir və yenədən baş verir, buna deyirlər post-COVID sindrom. Post-COVID sindrom nəinki 12 həftə COVID-19-dan əmələ gələ bilər, hətta aylarla və illərlə davam edə bilər. Və bu məqsədlə bu qrup xəstələrə müxtəlif rehabilitasiya müalicələri təklif olunur, o cümlədən balneoloji kurortlarda müalicə, palçıqla piloid terapiyası,
termal vannaların kabul edilmesi olması, mineral vannaların kabul edilmesi ama en efektif ve en önemli speleterapiyanın post-covid sindromlu hastalarında istifadəsidir. Ve bu bakımdan Naxçıvan Duzdağ mağaralar ki, onun mikro iqlimində olan kimyəvi tərkibinə görə, analoğu dünyada olmamasına görə bu xəstələrin speleterapiyası Naxçıvan Duzdağ mağaralarda aparılması çox effektivdir və çox vacibdir. İndi burada mən bir iki kəlmə Naxçıvan Duzdağ mağaralarının başqa mağaralarının müqayisədə üstünlüklərdən danışmaq istəyərdim. Məsələ ondadır ki, buradakı mağaraların mikro iqlimi natri və xlor ionları ilə çox zəngindir. 90%-ə qədər, indi deyirlər 93%-ə qədər xırda dispersli natri və xlor ionları 5 millimikrona qədər. Bu isə xırda dispersli ionlar kiçik və orta bronxlara keçib, orada öz effektivliyini göstərir. Bu rəqəmlər onu başqa mağaralarda olan kalsi ionları ilə zəngin olan mağaralardakı olan kalsi ionları ilə fərqlənir və kalsi ionları ilə olan mağaradakı müalicə o qədər effektiv vermir. Ona görə ki, kalsi ionları yuxarı tənəffüs yollarında, xüsusən kiçik bronxlarda yox, iri bronxlarda öz təsirini göstərir və onun müxtəlif fəsadları var. Məsələn, xəstələrdə pnevmokonioz, ağciyərlərin xəstəliyi və böyrək xəstəliklərdə, yəni böyrəklərdə daş əmələ gəlməsi. Bizdə, yəni Naxçıvan Duzdağ mağaralarında bunlar yoxdur, heç bir fəsadlar yoxdur və onun ikinci üstünlüyü ondan ibarətdir ki, bizdə üfüqü yerləşir mağaralar. Orada isə vertikal. Üfüqü yerləşməsi xəstənin adaptasiyasını yüngülləşdirir və təbii ventilasiyasını yaxşılaşdırır. Azərbaycan Tibb Universiteti 2-ci Uşaq Xəstəlikləri Kafedrasının dosenti, Azərbaycan Pediatrlar Assosiasiyasının prezidenti, tibb üzrə fəlsəfə doktoru Təranə Tağızadə Azərbaycanda tibbi bioetikanın tarixi və inkişafı mövzulu məruzəsində tibbi təhsil sistemində bioetikanın tədrisi təcrübə və perspektivləri barədə çıxış etdi. Bioetika, normativ etik və deontologiya anlayışlarının elmi izahını verən məruzəçi insanlığın müasir dünyada yaşaması üçün potensial təhlükələr ilə əlaqəli olan etik problemləri göstərdi. Konfransda Naxçıvan Dövlət Universitetinin professor müəllim heyətinin üzvlərindən Mətləb İbrahimov, Elmar Rızayev, Gültəkin Əliyeva, Nüsrət Həsənov, Etibar Bababəyli və digər tibb alimləri əldə etdikləri yenilikləri iştirakçıların diqqətinə çatdırdılar. Azərbaycan Pediatrlar Assosiasiyası Azərbaycanda 1930-cu ildə təsis olunub. 92 il müddətində bu çox böyük işlər görübdür və ilk onun prezidenti Əbülfəz Qarayev olub. İkinci prezidenti isə akademik Adilə xanım Namazova. Vaxtı ilə ulu öndərimiz Heydər Əliyev Adilə xanımla görüş keçirəndə tələbələrlə ona tapşırmışdı ki, Naxçıvanda yaradılan Dövlət Universitetində tibb fakültəsinə dəstək versin, orada elmi kadrlar hazırlasın, hətta xəstələrə də köməkli eləsin. Və Adilə xanım uzun müddətdir özü və onun işçiləri, işçi qrupu dəfələrlə Naxçıvana gələrək elmi kadrlar hazırlandı, ağır xəstələrə baxıldı, konfranslar, kongreslər və digər iş aparıldı. Və çox sevindirəcək haldır ki, bugün universitet daha çox inkişaf edir, beynəlxalq qurumlarla əlaqə yaradıbdır. Burada çox böyük beynəlxalq forum bu yaxınlarda keçirilibdir. İlk dəfə Naxçıvanın tarixində Azərbaycan Pediatrlar Assosiasiyasının üzvləri eyni zamanda bizim fəxri vitse prezidentimiz Profesor Allahverdi Lalə xanım Naxçıvana belə bir tədbirlə gəlmişik. Bu konfransın əsas mövzularından biri post-covid sindromdur. Bilirik ki, bu çox böyük bəladır, dünyanın başına gəlibdir və covid xəstəliyi çox böyük ölüm tələfatına gətiribdir. Öyrənilməmiş xəstəlikdir, axıra kimi yeni xəstəlikdir və bütün alimlər bunu araşdırırlar bu xəstəliyi. İkinci mövzu Azərbaycanda
biotibbi etikanın tədrisi ilə bağlıdır. Və biz bir assosiasiya kimi, bir cəmiyyət kimi Naxçıvan Dövlət Universitetinin tibb fakültəsinə bioetikanı inteqrasiya etmək üçün bugün buradayıq. Biz təklif edədik universitet rəhbərliyinə, Naxçıvan rəhbərliyinə ki, biz bu işi öz üzərimizə götürürük öhdəlikçilik və çalışacağıq ki, gələn ilə kimi həmin kursu burada deməli, həkimləri hazırlaşdıraq və müasir bir yeni fəni tibb fakültəsinə inteqrasiya edək. Naxçıvan Dövlət Universitetinin tədqiqatçı universitet statusuna iddialı olduğunu vurğulayan rektor Elbrus İsayev bu sahədə tədqiqatçı alimlərin dünya təcrübəsinə əsaslanan araşdırmaların mühüm rol oynadığını, tibb təhsilində davamlı inkişafın zəruri olduğunu qeyd etdi. Konfransda tibb sahəsində gələcək perspektiv inkişaf istiqamətləri, elm sahəsində yeniliklər, yeni yanaşmalar və yeni elmi faktlar təqdim olundu. Elnarə İslamlı, Nazlı Himmətova, Məmməd Bağır Dünyamalıyev, Endo Xəbər. Bu qədər hörmətli tamaşaçılar, xəbərlərin bugünə olan buraxılışı başa çatdı. Sağ olun, sağlıqla qalın.